Tərtər rayon Hüseyni kəndinin Qarayevə Cemali. Bu ilin fevral ayının 25-də güclü külək oldu. Küləyin nəticəsində evimiz tamamilə yararsız hala düşdü. Biz də icra hakiminin qəbuluna getdik. Orada bildirdi ki, yəni heç bir köməklik olunmayacaq sizə. Mən də gücbəlayla da heç çadır da vermək istəmirdim. Bir dənə bu çadırı alıb gətmişəm. Sonra dəfələrlə yenə qəbuluna getdim ki, yəni anam onkoloji xəstədir, iki dənə də körpü uşaqdır, yəni saxlaya bilmirəm də bu çadırın içində. Söyüklü gündür. Yəni o məni təhqir elədi, anamı təhqir elədi. Ondan sonra... Xeyr, anam getməmişdi. Ondan bir müddət qabaq kəndimizdə çəkiliş olmuşdu, örüş torpaqlarına bağlı. Mənim anam da çıxıb orada öz haqqını tələb eləmişdi. Mən icra başçısına dedim ki, anamın orada ürəyə getmişdi. İcra başçısına dedim ki, mənim anamın başına bir iş gəlsəydi, siz nə cavab verəcəkdiniz? Mənə qayıtdı ki, ananız orada aktyorluq eləyirdi, rol göstərirdi. Mən də ondan sonra onun səsini yazdırdım. Yəni o elədiyi təhqirlərə görə mən gələn səfər gedəndə məcbur qalıb onun səs yazması götürüb səsini yazdırdım. Orada da icra hakiminin qarşısında idi, həyətin qarşısında idi. Bir o qədər də onun səsi açıq düşməyib. Ancaq uşaqlar da yanımda olub. O məni orada həqiqətən təhqir elədi. Ondan sonra da heç mən də bütün xəbər saytlarına məlumat verdim, paylaşıldı. Sonra hədə qorxu gəldi ki, yəni onu səs yazmasını paylaşdığıma görə. Sizə hədə qorxu gəldi? Bəli. Onu istəmirdi də o səs yazmasını paylaşdığıma görə. Hədə qorxu gəldi ki, eləməyin. Təzədən bir dənə məktub göndərdi ki, evinizin uçmasına bağlı Fövqəladə Hallar Nazirinə məlumat vermişəm. Lakin mən telqrama vurmuşdum Cənab Prezidentimiz və Mehriban xanıma. Onlardan o telqramanın cavabı əsasında Fövqəladə Hallar Nazirliyinə mənə məktub gəldi ki, evinizin uçması ilə bağlı materiallar icra hakimliyinə göndərilmişdir. Tələbinizi ondan eləyin. Mən də getdim yanına, ancaq elədiyi təqrirə görə mən səs yazması götürmüşdüm özümdən. Getdim yanına, yenə orada da mənə təqrir elədi, hətta məktublara baxdı, dedi ki, gözlərin içində kimi yalan deyirlər. Heç bir material gəlməyib. Yəni, öz dövlətimizdə oturub, Tərtərdə icra başçısı prezidentimiz onu təyin edib, ancaq dövlətimizə saxta deyir. Bütün əlimdə olan peçatla kağızların hamısına saxta deyir. Baxmır, heç bir işimizə baxmır. Eviniz nə zaman uçub? 25 fevralda təbii fəlakət oldu, güclü külək. Bizim evimiz təhlükəli binaydı, köhnənin binasıydı. Erməniyə də yaxındır, döyüş bölgəsindən çox yaxın yerdədir. Aprel döyüşündə biraz zədələndi, ondan sonra güclü zəlzələ oldu, onda da zədələndi. Mən həmin vaxt zəlzələdən sonra Mehriban xanıma məktub yazmışdım. Məktubun cavabından, Tərtərdən icra başçısından mənə cavab gəldi ki, yəni bizdə sizə köməklik eləməyə heç bir imkanımız yoxdur, büdcəmiz yoxdur, prezidentimiz belə bir vəsait ayırmayıb. Ondan sonra bu ilində, fevral ayında külək nəticəsində uçdu. Valla bizim mirimizi, mitilimizi kənd cəmatı hamısı tökülüşüb çölə çıxardıbdır. Yəni hamısı şahiddir ki, bu külək nəticəsində uçan bir binadır. İndi belə deyək də, hal-hazırda neçə nəfərlə bu çadırda yaşayır? Anamdır, onkoloji xəstədir özü də, iki dənə körpü uşaqdır, bir də yoldaşımdır. Qışın günündən elə burada qalırıq. İndi də havalar istidir, valla heç qalmaq olmur, istidən heç yaşamaq olmur içində. Fəhlədir, heç bir şeylə, karantin dövründə heç işləmir. İşləmir. Bax, bu gördüyümüz buradakı tikilinin kimi siz də yarımçıq qalıq. Bunun səbəblərini nə yaxın? Bu bina... Anam əməliyyatdan olmamışdan qabaq, 7 il bundan qabaq binanı tikmişdik. Bu birisi ev uçmayan ev, üç otaqlı ev idi, içində yaşayırdıq. İmkanımız da vardı, yavaş-yavaş başlamışdıq tikməyə ki, üstündə indi bir tər vurduraraq. O da külək oldu, təbii fəlakətdir, qəfil oldu. Anamın da xəstəlik ucubatından elə başa çatıra bilməmişdik, belə də yarımçıq qalmışdı o vaxtdan. Baxmır, valla prezidentimiz onu təyin edib ki, bizim kimi insanlara, vətəndaşa, xalqa xidmət eləsin. Ancaq o heç bir xalqa xidmət eləmir. Dəfələrlə mən onun qəbulunda olmuşam. Mənimlə yanaşı neçə nəfər orada gəlib onun qəbuluna gələnlər var. Valla bir dəfə mənim özümə dedi ki, ged otur çadırda. Dedim, cənab başçı, isti yerinizdə otumusuz, mən o xəstə anamı, uşaqları çadırda saxlaya bilmirəm. Dedim, mən erməni vətəndaşı deyiləm.
Dedi, yaxşı eləyib oturmuşam, get Erməniyə. Neçə nəfər onun qəbuluna gedən, neçə nəfər adama o sözü deyib ki, get Erməniyə. Mən Erməniyə, mənim bu cür dövlətim var, bu cür dövlətdə yaşayıram. Erməniyə lazımdır o keçsin. Çünki o erməni ki, müsəlmanlara ki, bir helə zülümlər vermişdi. Bax, fevral ayının o bizə o zülümü verir. Bu soyuqlu günlərdə, indinin isti günündə o zülümləri biz çəkirik. Erməni müsəlmana yaşatdığı zülümü biz hal-hazırda çəkirik. Burada qaz yoxdur. Burada bir dənə balaca qaz qoymuşam. Bunu da kənd cəmaatı gətirib veribdi ki, içində uşaqların yeməyini bişirməyə Allah köməklərində olsun. Bundan istifadə edirəm. Elə burada, hamısı burada. Bəli. İcra hakimi baxmır, xeyr. Mən üzümü tuturam cənab prezidentimizə, vitsa prezidentimiz Mehriban xanıma, Fövqəladə Hallar Nazirliyinə və digər orqanlara üzümü tutub deyirəm bizə köməkli eləsin. Cənab prezidentimiz, Tərtərin İcra başçısını təyin etmişsiniz bizim kimi xalqa kömək etmək üçün, işinə baxmaq üçün. Ancaq heç kimin işinə baxmır. Əksinə olaraq, bu Azərbaycan xalqın, bu vətəndaşları, bu Tərtər cəmaatın dövlətə qarşı çıxardır. Saxtakarlıq eləyə-eləyə, sizin qoyduğunuz qayda qanunlara, verdiyiniz sərəncama baxmayaraq, bu millətimizi sizə qarşı, dövlətimizə qarşı çıxardır. Bu cür bizim dövlətimiz var, günü-gündən inkişaf etmiş dövlətimiz var. Ancaq bu dırnaqarası məmurlar ki var, bunlar insanları dövlətə qarşı çıxardır. Çox xahiş edirəm, cənab prezidentimiz, mənim bu haqq səsimi eşidəsiniz. Mənim anam onkoloji xəstədir, 2 dənə körp uşaq var. Gələcəyin əskəridir, mənim də uşağım gələcəyin bir əskəridir. Sizdən çox xahiş edirəm. Bizə köməkli eləyəsiniz və məni təhqir etdiyinə görə, Mehriban xanım, üzümü sizə tuturam. İcra başçısı mənə etdiyi təhqirə görə sizdən çox xahiş edirəm bu işlə maraqlanasınız. Yəni o bütün saytlərdə, bütün xəbərlərdə, hər tərəfdə mən YouTube-lara atmışam, hər yerdə səslənibdir. Çox xahiş edirəm, mənim bu haqq səsimi eşidəsiniz. Xeyr, icra hakimi heç bir kömək eləmir, ancaq Azərbaycan xalqından istəyərəm, bəli, imkanlı şəxslərdən istəyərəm, dövlətindən, ən əsası da dövlətimdən. Bizim kənddə elə bir imkanlı adamlar yoxdur ki, yəni hamı zülümdən dolanan adamdır, hamı sahə ilə, malla, valla zülümlə, hamı əziyyət çəkir. Elə bir imkan yoxdur ki, kəndimizdə bizə bir köməkli yoluna. Amma icra başçımız, heç adam indi onun qəbuluna getmək istəmir. Dövlətimizin binasıdır o bina. O kreslonu da prezidentimiz ona verib ki, o bizim kimi xalqa xidmət eləsin. Ancaq çox təhqiramiz sözlər işlədir, adamı təhqir eləyir. Heç kimin işinə baxmır da, ancaq o özü yiyir, ancaq haram yolundan özü yiyir. Biz xalqın, millətin haqqını yiyir. Telefon nömrəsi 050-636-6853.